6-cı sinifdən vızqırtdı getdəri. Vafşi 2. Mən sənə kanet yazacağam. Sər-sər suşnyak var idi. Bugün bizim televiziyalarımızdakı verilişlər yalnız 5000, 10000, 20000, minlərlə, 10000lərlə oxucu bağla və yaxud da ki aparıcı, və yaxud da ki tamaşaçı, və yaxud da ki dinləyici auditoriyası qazanım məqsədi daşımamalıdır. Bugün bizim Türkiyəni, Rusiyanı, Avropanı yamsılamağımız bizim özümüzü zəif görməyimizlə bağlıdır. Məsələn deyirlər Ağadadaş Ağayevin, bizim dildə belə deyil axı, Ağayevindir. Cəlilov, belə tələffüz edirlər. Dollar yox, dollar deyirlər. Biabırçılıqdır. Soq qluşit ilə. Qulluğunuzda və heç nə hazıram. Mənim də maşınımın motoru üçün proklat qalasınız. Məsələn, olmayayım mən, olmayayım siz, olsun hər hansı bir ictimai xadim. İctimai xadim Azərbaycan dilində danışarkən nə dərəcədə düşünür ki, mən hazırda bu dildə danışarkən düzgün danışmalıyım, yazarkən düzgün yazmalıyım. Çünki mənim buraxdığım səhvlər mənim nüfuzuma, imicimə, öz ictimai simama mənfi təsir edə bilər. Əgər bizim güclü iqtisadiyyatımız olsa, burada güclü infrastruktur olsa, insanlar yüksək səviyyədə yaşasalar, varlı olsalar, xalq olaraq, biz qətiyyən Türkiyəyə yarınmarıq. Əgər bizim dünya siyasətinə təsir gücümüz Türkiyəninkindən daha üstün olsa, liderlərimiz dünyada daha çox tanınsalar, daha çox hörmət olunsalar, biz Türkiyəyə yarınmarıq. Məsələn, İsrail çox balaca bir dövlətdir, amma təsir gücü görürsünüz ki, Türkiyəninkindən böyükdür. Ərazisi bizimkindən də bir dəfə kiçikdir, yəni bizim yarımız qədərdir. Bizdə 86-dır, onlar da 50 neçədir, səhv eləmirəm canım. Bu mənada deyirəm ki, yəni bu da siyasi məsələlərlə bağlıdır. Bizim Türkiyəni, Rusiyanı, Avropanı yamsılamağımız bizim özümüzü zəif görməyimizlə bağlıdır. İzahlı lüğət. İzahlı lüğət 2000-ci illərin əvvəllərində buraxılır. 2006-cı ildə səhv eləməsə, 2004-cü ildəki lüğətdən sonra izahlı lüğət buraxılır. İzahlı lüğətin özündə həmin iç lüğətdə olan sözlərin böyük bir qismi yoxdur. Bu bir. İkincisi, izahlı lüğətdə sözlərin mənaları daha zəngin göstərilməlidir. Yəni, sözlər işləndikcə, bir söz işləndikcə onun məna çalarları zənginləşir. Çalarlar zənginləşdikcə isə dilin özü zənginləşir. Ona görə də izahlı lüğət, mən düşünürəm ki, daha intensiv çıxmalıdır. Sonuncu dəfə, yəni izahlı lüğət 18 il bundan əvvəl çıxıb. Arfaepiya lüğəti ümumiyyətlə 1983-cü ilə aiddir son kütləvi arfaepiya lüğəti. Eyni zamanda deməliyik ki, tərcümə olunmuş kitablarda da, hətta bizim dərsliklərimizdə kifayət qədər problemlər var. Biz bu yaxınlarda dərsliklərlə bağlı bir məsul şəxsən də söhbət etdik və belə qərarlaşdıq ki, belə qərara gəldik ki, belə nəticələndi ki, bizim söhbətimiz belə nəticələndi ki, belə əməkdaşlıq etməliyik. Yəni, bugün dərsliklərdə olan problemlər, dediyimiz kimi, orta məktəb dərsindəki problemlər gələcəkdə artıq Azərbaycan dilinin tətbiqi ilə bağlı da ciddi problemlər yaradacaq. Bu dərsliklərdəki hər bir qüsur, hər bir məktəblinin yaxşı danışmaması üçün bir rəvacdır. Məktəbli təsəvvür edək ki, məktəbli bir mətni oxuyur, amma onu dərk etmir. Biz baxırıq ki, orada artıq ya elmi üslub onun yaşına uyğun seçilməyib. Əgər elmi üslubda biz bunu başa düşürük ki, bunu anlayırıq ki, təbii ki, elmi üslubun təqdimatı olmalıdır. Bu dərsliklərdə də öz əksini tapmalıdır. Amma bu, həmin, məsələn, ikinci, üçüncü sinif dərsliyində yer alan, o dərslikdə təqdim olunan, elmi üslubda təqdim olunan mətn o yaşa uyğundurmu? O yaşda o psixoloji gərginlik yaratmayacaq ki, onun dərk etməsi üçün, onun qavraması üçün, onun şuuruna uyğun, onun dərk etmə qabiliyyətinə uyğun hesablanıbmı? Bax, bu məsələlər çox ciddi məsələlərdir. Bu mənim qəti qənaətimdir ki, bizim Azəri türkçəsində X və Ə hərflərinin heç bir əhəmiyyəti yoxdur. Onları atmalıyıq. Dilimiz birdir. Türkiyəli qardaşlarımızla eyni bir dildə danışmalıyıq. Bunları istəməyənlər bizim düşmənlərimizdir.
problem serialların təsiridir və serialı anlayan türkcə bildiyini düşünür. Seriallardan əvvəl çizgi filmləri uşaqların düşüncəsində böyüdür və onlar o cür gəlir. Paltar geyinir, mənə yaxışdı mı, yox, bana yaxışdı mı deyə. Hüseyin Əli Sabir o vaxtı deyirdi ki, çünki nəçiyik biz, quzu keçiyik biz. Bir üst gələndə deyir, oluruq yanında xar. Çünki nəçiyik biz, çünki quzu keçiyik biz. Yəni, quzu keçi olmamağımız üçün güclü olmağımız lazımdır. Güclü olmağımız üçün də daxilən güclü olmalıyıq. Da indi tutaq ki, indi deyirlər ki, ay, bizim güclü ordumuz var, biz Qafqazın lider dövlətiyik, nəyik? Ola bilsin ki, indi biraz güclənib ordumuz. Qafqazda da ola bilsin ki, biraz irəli getmişik. Halbuki heç Qafqazda da güclü deyirik. Çünki həm ermənilərdən, həm də güclülərdən az maaş alırıq, az pensiya alırıq. Bu da o deməkdir ki, güclü deyilik. Yalandan sözdə güclüyük. Bütün bunlar dildə də öz təsirini göstərir. O dildə, o aşağılıq kompleksi dildə də istər-istəməz özünü büruzə verir. Əgər bizim övladlarımız, böyüməkdə olan nəsil başqa dillərə xas olan, deyək ki, türk dilində cizgilərlə böyüyürsə, onların hətta bəzən şuuruna hopmuş olan sözləri, müxtəlif rənglərin, əşyaların adlarını biz dəyişdirə bilməyəcəyik. Məsələn, biz çəhrayı rəngdə bir əşyanı uşaqlara göstərəndə onlar istər-istəməz pəmbə deyirlər. Çünki orada artıq o rəngin assosiasiyası o cür formalaşıb və şuuraltı bu cür, o dərk etmə bu cür gedib. Gələcəkdə biz bu ifadələri artıq onlarla, yüzlərlə ifadəni bu beyinlərdən təmizləyə bilməyəcəyik. Bəli, biz eyni dil ailəsinə mənsubuq. Biz türk dillərinin, Oğuz qrupu dillərinin, Oğuz Səlcuq yarım qrupundayıq. Hətta eyni dil ailəsindəyik, eyni yarım qrupda məskunlaşmışıq, belə deyək. Eyni yarım qrupa mənsubuq. Amma hər bir dil müstəqil dildir, hər bir dilin gözəlliyi var. Biz Azərbaycan dilində düşünməyi bacarmalıyıq, eyni zamanda türk dilini, müxtəlif dilləri mükəmməl bilməyi bacarmalıyıq və bu dildə Azərbaycan dilində düşünüb digər dillərə tərcümə prosesindən danışmalıyıq. Yoxsa başqa dildə düşünüb Azərbaycan dilinə tərcümə etmək olmaz. Elə bu il, yaxud 2025-ci ildə RFP lüğəti işi uzu görməlidir sonuncu RFP normalarına əsasən. Yəni, işlər görülür əlbəttə, işlər görülür. Amma mən düşünürəm ki, arzu olunan surətdə deyil. Çünki izahlı lüğət çox vacibdir. Məsələn, hansı söz hansı mənada işlənir? Bu sözü filan mənada işlətmək doğrudurmu? Əgər düzgün mənada işlətməz, siz leksi səhvə yol verirsiniz. Amma sizin də öz dilinizdən əvvəl qeyd etdiyim kimi istifadə etmə sərbəstliyiniz olmalıdır. Və lüğəti tərtib edən qurumlar daim cəmiyyətlə təmasda olmalıdırlar ki, daim istər cəmiyyətlə, yəni gündəlik Azərbaycan dilindən istifadə edən dil daşıyıcılarına, istər kütləvi informasiya vasitələri ilə, istər digər sahələrlə təmasda olmalıdırlar, bilməlidirlər, öyrənməlidirlər, trenddə bilmək olmalıdırlar ki, bilsinlər ki, bu sözləri, filan sözləri cəmiyyət hansı mənalar, hansı yeni mənalarda işlətməyə öyrəşib. Mən düşünürəm ki, burada alimlərin xalqın dili ilə ciddi işləməsinə ehtiyac var, araşdırmasına. Dialektlərimiz ciddi araşdırılmalıdır. Dialektologiya elmi inkişaf etdirilməlidir. Və hansı sözlər tutursa, onları buraxmaq olar dövriyyəyə. Əgər tutacaqsa, qalacaq. Tutmayacaqsa, bir dövrdən sonra çıxır. Yəni, sizin sualınızın cavabı olaraq deyirəm ki, xalq dili ilə ciddi şəkildə işləmək lazımdır. Dialektologiyanı inkişaf etdirməlidir. Yeganə yol budur. Yoxsa belə söz uydurmaqla və yaxud da ki, nə bilim, hansısa sözü tərcümə eləməklə, sasiskaya, kalbasaya qarşılıq axtarmaqla bu problemi həll eləmək mümkün olmayacaq.